Aprelin 7-si bir gün gəlmişik olan qəbirstanlığına. Qəbirstanlığı təmizləmək üçün gəlmişik. Səfər babanın qəbri. Belə təmizlik işləri görürük. Dilbər nənəmin qəbri. Dilbər nənəmin qəbri. Mahirin qəbri. Həmoğlu Mahirin qəbri. Təmizlik işləri görürük. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Allah yaşa qardaş, səndən razı olsun belə təşəbbüs sürdüyünə görə. Əlağal qəbirstanlığı təmizlənib hazırdır. İlk olan qəbirstanlığını təşəbbüs eləyirik ki, buraları təmizlədək. Allah abi qardaşımızdan da razı olsun ki, belə Əlağal qəbirstanlığında çox işlər görür. Çox işlər görür. Allah köməkləri olsun.